artık bu kontrakt esasında sıx birleşirik, büyük emektaşlığa koşuluruq. Müstəqil Azərbaycan Respublikası öz taleyinin sahibi kimi, öz sərbətlərinin sahibi kimi bu emektaşlıqda dünya birliğinde, dünya iqtisadiyyatı birliğinde öz layıklı yerini tutur. 1994-cü ilin 20 sentyabrı Bakı möhtəşəm bir tədbirə ev sahibliyi edir. Dünyanın gözü, qulağı Azərbaycandadır. Gülistan Sarayında Azeri, Çırağ, Güneşli Yataqlar blokunun işlenmesi ve hasılat neftinin pay bölgüsü hakkında Dövlət Neft Şirketi ile 6 ülkeni təmsil edən 11 xarici neft şirketi arasında müqavilə imzalandı. Ötən əsrin 90-cı illərinin siyasi-iqtisadi təlatümləri şəraitində imzalanan saziş Azeri-Çıraq Günəşliyə xarici investorlar tərəfindən 43 milyard dollardan çox kapital yatırmaq imkan verdi. Əsrin müqaviləsi bizə nə verdi? Minlərlə yeni məktəb, uşaq bağçaları, xəstəxanalar, olimpiya idman kompleksləri, ali məktəb müəssisələri, İncəsənət, mədəniyyət obyektləri, 1000 kilometrlərlə yeni magistral yollar, avtomobil yolları, dəmir yolları, körpülər. 2020-ci ilin son günü, dekabrın 31-dən Cənub Qaz Dəhlizi layihəsinin yekun hissəsi olan TAP istifadəyə verildi. Həmin dövrdən etibarən il yarımdır ki, Azərbaycan, Türkiyə və Gürcüstandan əlavə Avropanın 3 ölkəsinə təbii qaz ixrac edən ölkəyə çevrilib. Biz iki strateji neft boru kəmərinin inşası ilə Avrasiyanın enerji xəritəsinin dəyişdirilməsi prosesində təşəbbüsü üzərimizə götürdük. Biri Türkiyənin Aralıq dəniz sahilindəki limana qədər uzanır, digəri isə Gürcüstanın Qara dəniz sahilindəki limana qədər. Beləliklə biz Qara dəniz bazarı və dünya bazarlarına təchizatı şaxələndirməyə nail olduq. Enerji strategiyamızın ikinci mərhələsi nəhəng qaz yataqlarının istismarı ilə bağlıydı. Azərbaycanın təsdiq edilmiş ehtiyatları ilə bağlı məlumata əsasən bizim ehtiyatımız 2,6 trilyon kubmetrə bərabərdir. Azərbaycan son 10 il ərzində qonşu ölkələr bazarında etibarlı təchizatçıdır. Əsrin müqaviləsi bütövlükdə regionun digər dövlətlərlə əməkdaşlıq formatını yaratdı. Ulu Öndər Heydər Əliyevin inamı, iradəsi üzərində yaradılan bu format sonradan bütövlükdə Qafqaz regionunun həm şərq, həm qərb istiqamətində əlaqələrinə yol açdı. Regionun tarixi inkişafı üçün mühüm bir başlanğıcın mərhələsi oldu. Əsrin müqaviləsi Azərbaycanda iqtisadi inkişafın başlanğıcını qoydu. Necə ki, dövlətin əbədi müstəqilliyə qovuşmasının dönməzliyini özündə ehtiva etdisə, o cümlədən də sosial-iqtisadi inkişafın başlanğıc nöqtəsi oldu. Və budur nəticə. Artıq bugün Azərbaycan özü xarici ölkələrdə aktivlər alır. Hazırda Azərbaycanın əcnəbi ölkələrdəki sərmayəsi 25 milyard dollardan çoxdur. Əli Rzayev, Rauf Məmmədov, ASTV Xəbər.